başlayayım. Deməli, Əfqan Muxtarlı Cinayət Məcəlləsinin 318.1 və 206.1-ci maddəsi ilə təqsirləndirilir. Və ifadəsində də bildirdi ki, dünən saat 18 radələrində yaşadığı Tiflis şəhərində evinin yaxınlığından o Opel markalı avtomobilə zorla mindirilib və mindirildikdən sonra əlləri xanlıqla arxadan bağlanılıb və ona döyüblər. Hazırda burnunda çapıq, sağ gözündə qançır, alnının ortasında və sol gizgər nahiyyəsində qançır izləri var. Və bir də düşünür ki, qabrıqasını qırıblar, sol tərəfdən ürəyinin altında ağrısını bildirdi. Və deməli, onu avtomobilə mindiriblər və avtomobili gətiriblər. Tiflisdən biraz çıxandan sonra başını torba ilə bağlayıblar və bildirib ki, onun ürəyi ağrıyır, nəfəs ala bilmir. Ondan sonra başına maykanı doluyublar və onu skoçla bağlayıblar. Gətiriblər 2 saatdan sonra, 2 saat idarə ediblər avtomobili və gətiriblər bir çöllüyə, orada avtomobili dəyişiblər. Daha sonra yenə də bir müddət sürüblər və avtomobili bu dəfə dəyişiblər. Axırıncı avtomobili idarə edənlər Azərbaycan dilində danışırmışlar. Və onu avtomobildən də düşürüb, gətiriblər və gözlərini açanda sərhəd zastavasında özünü görüb və cibinə 10.000 euro pul qoyulubdu və o pulu bildirib ki, heç vaxt əvvəl görməyibdi. Təbii ki, biz bununla bağlı ekspertizə qaldırdıq, həm tibbi ekspertizanı tələb elədik, həm də zastavanın ətrafını çəkən müşahidə kameralarının lent yazılarını tələb elədik. Hazırda şübhə edilən şəxs qismində tutuldu, əks qətimkan tədbiri məsələsinə sabah baxılacağını bildirdilər. Tiflisdə onu saxlayan şəxslər kimlər olubdur? Bildirdi ki, onlar dövlət orqanının işçilərinə daha çox bənzirdilər. Özlərini deyir, təqdim etmədilər, ancaq Gürcüstanın təhlükəsizlik orqanının işçilərinə bənzirdilər. Onlar deyiblər onu? Bəli, bəli. Ümumiyyətlə, onun sərhəddən keçirilməsi, qanun baxımından bu cür gətirilməsi qanun idi mi? Təbii ki, qanunsuzdur və məcburi şəkildə gətirilməsi həm hər iki dövlətin sərhədini pozulmasıdır. Yeməklə indi dostları göndərmişdi, indi yemək verdik, yəqin ki, 37-ci polis bölməsinə aparırlar oranın müvəqqət saxlama yerinə. Su ilə təmin olunubdur, dərmanlar da elə verilməyib, veriləcək dərmanları. Özü nə bildirdi, onun həbsi nəyinə bağlıdır? Həbsi yazılarınla və Facebookdakı tənqidi statuslarla bağlı olduğunu bildirdi. Səbəli məhkəməsində. Vaxtını deyəcəklər, hələ bilmirlər özlərdən. Amma 37-ci bölmədə saxlayacaqlar. Bu axşam bəli, orada saxlayacaq. 37-ci bölmənin müvəqqəti həyatında müvəqqəti saxlama yeri var, orada saxlayacaq. Elçin bəy, onu deyənlərin üzünü görə bilir, neçə nəfərin görəbilir? Üzünü görməyibdir, belə deyək ki, həm axşam olubdur. Amma bildirdi ki, onları yenidən görsə, həm belə deyək ki, səslərindən ən az onları tanıya bilər. O bir müddət deyir ki, izlənilir və onu saxlayan adamlarla izlənilən adamlar eyni şəxslərdir mi, yoxsa? Onu dəqiq bilmir ki, eyni şəxslər olub, yoxsa yox. Pasportu üstündə idi? Heç bir sənədi yoxdur, üzərində iki lari var və 5 ədəd 5 tetrilər var, yəni 25 qəpik belə deyək, gürcü pulu. Ümumiyyətlə, sərhəddən hətta qaçırılsa belə, üzərinə o qədər pul qoyulması və onu belə edilir, bununla məsuliyyətə cəlb olunması nə qədər? Bilirsiniz, onun üzərinə pul qoyulması həm əlavə cinayət işinin, deməli, əlavə məsuliyyətini ağırlaşdırır və əlavə maddə ilə məsuliyyətə cəlb edilməsi üçün şərait yaradır. İkinci də bu, belə deyək ki, bir kampaniyaya xidmət eləyir və bu kampaniya gələcəkdə əlavə şəxslərin də bu işə cəlb olunmasına zəmin yaratmağa yönəlmiş bir addımdır. Maddələr dəqiqləşibmə, hansı maddələrlə cinayət işləyir? 318.1-ci maddə və 206.1-ci maddə. Hər kişi ilə nə qədər, əgər təqsiri sübutə yetirirlərsə, nə qədər? 5 ilə, 5 ilə qədər. Qaçaqmalçılıq nə idi bəy? Qaçaqmalçılıq?
sərhəti qanunsuz keçmir, pozma sərhəti. Hazırda onun sağ gözündə qançır var, burnu çapılıbdır. Alnının sol hissəsində, gicgah nahiyəsində qançır var, alnının ortasında qançır var. Ürəyinin altında ağrılar var və hiss edir ki, qabrıqalar sındırılıbdır. Ona tibbi yardım çağrılıb mı? Yox, tibbi yardım çağrılmayıbdır. Əllərində hələ xamutun da qançır izləri var. Bəs burada istintakda ifadə alınarkən hər hansı bir təzyiq göstərilib mi? Hazırda heç bir təzyiq göstərilmədi, mənim iştirakımın ifadəsini verdim.